Yüzlerle rengarenk parça Arlington'ın İnce Sanat Merkezi'nde asılıp, New Yorklu Amanda Brower şehir binalarından lövhe kimi istifadə edir. Los Angeles'dan paytaxt Washington'a dek binaların geyimlerini müşahidə etmək mümkündür. Biz kəmənləri və binaları bəzəmək üçün bütün yolları nəzərdən keçiririk. Browder heç vaxt tək işləmir. Bu, onun fəlsəfəsidir. O, könüllülərin rəyini dinləyir. Təcrübə mühüm deyil. Onların bəziləri həyatlarında heç nə tikməyən adamlardır. İnsanlar üçün ictimai tikiş günlərimiz var. Onlar buraya gəlib muzeydə yekun əsəri görməkdənsə, proses haqda, incəsənətin nə demək olduğu, yaradıcılığın nə demək olduğu haqda daha çox şey öyrənir. How this creative process can be infused into our own world and possibly be inspirational for themselves. Browder parçalara uşaq ikən maraq göstərməyə başlayıb. O zamanlar mağazalarda geyimdən çox parça satılırdı. Browder müxtəlif parçalarla eksperimentlər aparırdı. Using fabric really encourages people to feel more comfortable. Parçalardan istifadə etmək insanları daha rahatlandırır. Parçaların sırınması və paltar tikişinin dərin tarixi var. Bu istilik və rahatlık verir. Browder üçün universitetlər, kilsələr, restoranlar, mədəniyyət mərkəzləri, məktəblər və kitabxanalar ilham mənbəyidir. So the one that I'm most interested in is the project called Spectral Locus. Ən çox maraqlandığım Buffalo şəhərindəki muzeydə nümayiş etdirdiyim Spectral Locus adlı layihəm oldu. O zaman 3 binanı bəzədik. Biri kiçik kilsə, digəri atılmış bir ev. O biri isə kilsə idi. We had hundreds of volunteers, which was really amazing. It was kind of a project that really opened my eyes to see how many people we could connect with for one project. Hazırda Browder Michigan ştatının Grand Rapids şəhərində 6 bina üzərində işləyir. Onun ən böyük arzusu isə nə vaxtsa azadlıq heykəlini rəngarəng tekstillə bəzəməkdir.